Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abone olup videonu beğenmeyi unutmayın. Gedəbə rayonun Söyüdlü kəndində Siyanit tərkibli süni gölün inşa edilməsi səbəbindən yaşanan olaylar gündəmin əsas mövzusudur. Sakinlər iddia edirlər ki, Siyanit turşusu xərçəng xəstəliyinə səbəb olur. Məsələ ilə bağlı Global Infoza danışan Azərbaycan Tibb Universitetinin dosenti, fizioloq, tibb üzrə fəlsəfə doktoru Rəşid Məhmudov deyib ki, siyanit zəhər qrupuna aid kimyəvi maddə olsa da xərçəng yaratmır. Qeyd edim ki, vitamin B12-nin tərkibində cüzi miqdarda siyanit var, lakin miqdarın artıq olması qorxuludur. Onun duzları turşusu buxarlana bilir. Siyanit tənəffüs yollarında boğucu gücə malikdir. Əgər insan ondan bir balaca yesə və ya qoxlasa, bədəndə dəhşətli xəstəliklər əmələ gələr. Rəşid Məhmudov bildirib ki, siyanit ərik və gilas tumunda az miqdarda olur. Ona görə hər iki meyvənin tumunu yemək məsləhət görülmür. Siyanit buxarlanan kimi orta çökmüş olur və beləcə insanı, heyvanı hər şeyi məhv edir. Sizə belə deyim, siyanitdən əsasən sifarişçi dəstələr sirlərinin ələ keçirilməməsi üçün casusları təcili aradan götürmək məqsədi ilə istifadə edirlər. Yəni o dərəcədə ölümcül maddədir. Başqa dərmanla zəhərlənən zaman mədə bağırsağı yuyub adamı xilas etmək olar. Burada isə mümkün deyil. Dediyim kimi, xərçəng yaratmır, amma öldürür. Yaxşı olar ki, siyanidi hidrogen halına salsınlar, azot şəklində göllərə töksünlər, reaksiya aparıb onu bir dəfəli ləğv etsinlər və çox qorxulu maddədir.